Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. ...2021-2022 tədris ili üçün 2-ci və 3-cü qruplar üzrə ali məktəblərə qəbul imtahanlarının nəticələri açıqlanıb. Bir az sonra az istəyəndən xəbər verir ki, bu imtahanda 2-ci ixtisas qrupu üzrə ən yüksək nəticəni 400 bal toplayan 2 nəfər sayılan rayonu, 3 saylı şəhər orta məktəbi və Bakı şəhəri 188 saylı orta məktəbin məzunları göstəriblər. Salyan rayonu 3 saylı şəhər orta məktəbin məzunu hər iki mərhələnin cəminə görə 691.2 bal toplayıb və bu nəticə 2-ci ixtisas qrupu üzrə ən yüksək baldır.